Hər kəs salamlayıram. Bu gün biz sizinlə 17 iyun kimdir birinci il tarixində ingilis dili fənnin üzrə buraxılsa düşmüş test tapşırıqlarına nəzər salacağıq. Gəlin başlayaq. Excelda bizdən sözünə seçməyimizi istəyir. Arrive-dan sonra biz burada ət işlətməliyik. They arrive at the airport və at the same time bir birləşmədi. Hətta burada same olmasa da at the time onda bir birləşmədir. Yəni time-dan qabaq at gəlir həmişə. E, ona görə hər iki tərəfdə at olan variant doğru variant idi. İkinci sualda xəbərimizin təkdə və yaxud da cəmdə olduğunu müəyyənləşdirməli. The timetable of trains is was were yoxsa are in the walls? Burada variantların ikisində was yazılıb, 2 və 4-cüdə, amma onlarda birinin yerində was yox are olmalı idi. İndi timetable sözü təkdədir. Fikir versə sonunda s şəkilçisi yoxdur. Cədvəl deməkdir. Ona görə biz burada təkdə xəbər seçməliyik. Bu da is və wasdır. 2 dənə was var, amma böyük ehtimal ki imtahanda belə olmayıb, 1 dənə was olub. İndi doğru cavab is və was olan variantdır. 3-cü sualda cümlə qurmağımızı istəyir və cümlə bu şəkildə olmalıdır. Burda the republic yazılıb. Əslında the capital the republic deyil. Və cümlə belədir. Moscow is the capital of Russia. Yəni Moskva Rusiyanın paytaxtıdır. 2 3 4 1 şəklində olmalıdır, əgər sual düz çatdırılıbsa bizə. 4-cü sualda pass sözə pass sözünə antonim tapmaq lazımdır. Fail sözünün bir neçə mənası var, amma görək görək bu cümlədə hansı mənanı verir. They passed math exam. Onlar riyaziyyat imtahanını keçdilər, yəni imtahandan keçdilər, imtahanı uğurla başa vurdular, növbəti mərhələyə keçmə hüququ qazandılar. E, və bunun əksisincə nə olar? Qazana bilmədilər, keçə bilmədilər. Bu sözdə ingilis dilində fail sözüdür. Yəni fail hansı variantdsa doğru cavab o idi. 5-ci sualda I hit the ball. Uh, I hurt my ankle. Baxın, cümləni tərcümə edirəm. Mən topu vurdum uh, və biləyimi incittim. Və yoxdur əslində orada. İndi orada nə yazılmalıdı sizcə? Biləyimi incittim. Uh, və yaxud da biləyimi yaraladım. Yəni uh, burada amma olacaq. Mən topu vurdum, amma biləyimi yaraladım. Baxın, çünki ola bilməz. Əgər tərsini olsaydı I hurt my ankle ona sonra I hit the ball olsaydı biz çünki seçərdik because seçərdik ona görə ki mən biləyimi e, yaraladım Çünki mən topu vurdum. Əgər bu şəkildə olsaydı, baxın, gördüz cümlə doğru oldu. Mən biləyimi yaraladım nəyə görə? Çünki topu vurmuşdum. Amma deyə bilmərəm axı mən topu vurdum, çünki biləyimi yaraladım. E, əgər cümlə hal-hazırda mənə çatdırılan formadadansa, burda cavab bat olmalıdır. Mən e, topu vurdum, amma biləyimi yaraladım. İncittim ona gələcə başqa variantdadır. 6-cı sualda compound nouns, yəni mürəkkəb isimlər seçməyimizi istəyir bizdən. Bu da variant timetable, reading room və toothbrush hər hansı vađə tərcə tərcəbə cavab oludo. Timetable cədvəl, reading room oxuma otağı, toothbrush isə diş fırçası deməkdir və hər üçü mürəkkəb sözlərdir. Növbəti bir sualla davam edək. Sualların əm, O qabağındakı nömrələrə siz fikir verməyin. Mən bunları ayrı-ayrı yerlərdən əldə etmişəm. Yəni bəzi yerlərdə yalnız sual odəfələrlə yazmışdılar. Mən çalışdım ki, fərqli-fərqli suallar tapım və sizə təqdim edim. Bu sualda ə, biz əvəzlik seçməliyik, amma əvəzliyin hansı məna növünə olduğunu, məna növü seçmək lazım olduğunu özümüz müəyyən eləməliyik. Dis kettle switches off. Baxın, ə, tərcüməsi belədir. Çaydan, bu çaydan ə, sönür. Necə olar sizdə? Bu çaydan öz-özünə sönür olar, düzdür? Yəni özü sönür. Kiminsə gəlib onu söndürməyin ehtiyacı yoxdur. Çaydan özü sönə bilər. E, yəni o elə sistemlə çalışır ki, çaydan özü sönür. İndi burada özü deyəndə baxın, məsələn A variantı ilə B variantını biz ata bilərik. Ona görə ki, himself və herself canlı varlıqların qaydış əvəzlikləridir. Hər ikisi özü mənasını verir amma bunlar canlı varlıqlardı. Kettle isə çaydandır və çaydan cansız varlıqdır bilərək ki. Yəni C və D variantları qalır. It's yəli yervəzli idi. Ondan sonra isim gəlməlidir. Biz cümlənin sonunda bunu istifadə bilmərik. Ona görə ə, amma D variantını da istifadə bilmərik. The kettle switches off it deyə bilmərik. Biz burada cansız varlıqların yiyəlik daha dörd qayıdış əvəzliyini istifadə etməli. Yəni it self istifadə etməlidir. Bu çaydan özü sönür. It də ə, təbii ki, şəxs əvəzliyi kimi də istənə bilər, yönlü təsir əvəzliyi kimi də istənə bilər. Bütün hallarda it qalır. Amma biz burada qayıdış əvəzliyini seçməliyik və kettle də cansız varlıq olduğuna görə chancez varlan qaydı şəhvəzi, yəni itself seçməliyik. Burada e variantı kimi itself olmalı idi. Onu ə, yazmaq unudu bu araya görə yəqin ki, cavab e variantıdır. Yəni hansı variantda itselfdəsə odur. Növbəti suala davam edək. Bu sualda bizdən düzgün olanları seçməyimizi istəyir və biz bilirik ki, out of-dan sonra sayılan isimlər cəm formada, sayılmayanlar da olduq formada gələ bilərdi. River və sea Bu sözlərin hər ikisi sayılan isimlərdir. Ona görə də sonlarında s et şəkilçisi olmalı idi. Əgər a lot of-un istənilirsə. Yəni a lot of river yox, a lot of rivers deməli idi. A lot of sea yox, a lot of sea istəməli idi. Ona görə 1 2 səhvdir. Üçüncü a lot of sugar. Sugar sayılmayan. Şəkər deməyidi və sayılmayan isimdir. A lot of sugars deyə bilmərik. Çünki sayılmayan isimləri cəmləyə bilmərik. Ona görə üçüncü düzdür. A lot of sugar doğrudur. A lot of poultry, the idea. poultry əvəz olaraq çoxca mənasını verir. Yəni bir quşu, bir heyvanı nəzərdə tutmur bu poultry sözü ifadə ediləndə. Bu bir neçə heyvan nəzərdə tutula bilər, nəcə quş e, nəzərdə tutulur. Ona görə də cəm dədədir. A lot of poultry artıq cəmlenmiş halda deyəcək. Yəni a lot of-dan istifadə bilər. Ona görə də 4 də seçə bilərik və eyni zamanda 5 də seçə bilərik, çünki mouse sözdə cəm dədədir sıçanlar demək idi. A lot of mice. Yəni çoxlu sıçanlar. Cəm lənə bildiyinə görə cəm olduğu halda biz a lot of istifadə bilərik. A lot of mice. Ona görə 5 də seçə bilərik. Cavab 3 4 5-dir. Əgər sözlər doğru çatdırılıbsa. Bu arada 4-cü ifadədə poultry yazılıb, amma əslində poultry olmalı idi. Yəni P O U L T R Y. Sonra növbəti suala baxaq. Düzgün söz önünü seçin. Biz bayaq bu testdə işlədik əslində. Demişdik ki, arrive-dan sonra at gəlir. Arrive at the airport at the same time. Hər iki tərəfdə at. Burada heç cümləni düzgün formada yazmayıblar. Yəni cavab at və at də eyni sualı təkrardan yazıblar. Bayaq demişdim sizə ki, bəzi yerlərdə suallar təkrar olunur. On ikinci sualda biz sual seçməliyik, hansı sual önüdür. Burada baxın biz əvvəlcə cümləni tərcümə eləyək. Əslində cümlə səhv qurulub. Əgər cümlə desən, cümlə bu formada olmalıdır. Is the girl in blue dress? Və ya da who is blue dress? Yəni biz bura who və where qoya bilərik. Who qoysaq cümlə bu formada olacaq tərcüməsi. Əm, deməli, mavi donlu qız kimdir? Əgər where qoysaq, mavi donlu qız haradadır? Əm, ancaq bunlar iki suyuğun gəlir həm və vandiya bilmərik. Nə vaxtdır, qız nə vaxtdır deyə bilmərik ki. Ona görə cavab 1 2 olacaq. Və əlimdə olan son suala baxaq. Peter ə, burada English sözü səf yazılıb. English sözündə qabaqda H hərfi yoxdur. Biz e, burada düzgün modal verb seçməliyik, modal felin düzgün formasını seçməliyik. Peter can speak English and what about you? There Peter ingilis dilində danışa bilir və sən necə? E, burada biz əslində kən də işdədə bilərik, kən də işdədə bilərik. Gəlin indi digər varianta baxaq. I speak English at all. Baxın, bu cümlənin sonundakı at all ifadəsi sizə bu cümldədə hansı modal fel seçməli olduğunuzda kömək edəcək. E, at all heç vaxt, heç vaxt yox, heç qətiyən, əsla mənasını verir. Biz deyə bilərik, mən ingilis dilində he, heç danışa bilərəm və yaxud da qətiyən danışa bilərəm, ya da əsla danışa bilərəm. Təbii ki, biz inkarda deməliyik. Deyə bilərik ki, mən ingilis dilində heç danışa bilmirəm. Mən ingilis dilində qətiyən danışa bilmirəm, düzdür? Ona görə ikinci ifadədə can't seçməliyik. Əm görürük ki, ikincisində kənt olan sadəcə B variantındadır. Deməli cavab B variantı olacaq. Beləliklə, əlimdə olan sualların izahını sizə verib bitirdim. Siz yalnızda qalan digər sualları da şərh bölməsində qeyd edə bilərsiniz ki, başqa kimlərsə əgər sualları işləmək istəyirsə, bilmək istəyirsə ya da imtahandan çıxıb olar səhvlərini bilmək istəyirsə, siz bunu şərh bölməsində qeyd edə bilərsiniz. Mənim mənimdə olan suallar bu qədər idi. Əgər yenə də tapsam, əldə etsəm, bunlara da ayrı bir video kimi izahat verməyə çalışsam. Ümid edirəm ki, sizə köməyim dəyildi. Əgər videonu bəyəndisə, kanal abunə olmağı və videonu like etməyi unutmayın. Sağ olun, gələn videolarda görüşərik.